Bakıda xəsarətlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Arxazın məlumatına görə, hadisə Yasamal rayonu Şərifzadə prospektində qeyd alınıb. Yolu keçən 1993-cü il təvəllüdlü Ağayev Faiq Aqiloğlunu motosiklet vurub. Yaralı təcil yardımın köməkliyi ilə xəstəxanaya çatdırılıb. Müayinə zamanı ona sağ qamış sümüyünün sınığı və bədənli müxtəlif dərəcəli əzikləri diaqnozu qoyulub. Faktla bağlı araşdırma aparılır.